Mənə rəhim o versin, rəhim o. Ağsulun Çapalı kənd sakini. İki evladı var. İkisini də vətənimizin azadlığı uğrunda gedən müharibəyə göndərmişəm. Böyük oğlum Rəhimov Rasim Elçin oğlu 29-u öz könlünə, iki dəfə könlünü yazaraq 29-unda özüm Ağsulun bankomatından yola salmışam. Kiçik oğlum isə Rəhimov Yalçın Elçin oğlu Naxçıvanda hərbi hissədə qulluq eləyib qurtardıqdan sonra 8 ay qalıb xüsusi təyinatlı da maxı vəzifəsində müddətdən artıq yəni artıq qalıb işləyib 8 ay işləyirdi. O da öz könlü ilə, öz ərzəsi ilə vətənimizin azadlığında gedən müharibəyə qoşulub. Və o iştirak elədiyi müddətdən şəhid olub. Ayın 13-cü günü oğlum şəhid olub. Bizə zəng elədilər ki, bəs oğlunuz şəhid olub. Şuşa döyüşlərində şəhid olub. Əlbəyaxa döyüşlərində şəhid olub. Və gətirdilər, şəhidi bizə təhvil verdilər və şəhidin dəfini günü, dəfində Ağsaroyun icra başçısı, vayenkomat, polis rəisi, heç biri oğlumun dəfinində iştirak etmədilər. Oğlumu dəfin eləyəndən sonrasına, oğlumun dəfinində çəkilən xərcləri özüm öz hesabıma borc alaraq oğlumun dəfninə yola vermişəm. Heç kim oğul indiyənə qədər heç bir adam nə gəlib, nə də maraqlanmıb, nə də eləmib. Hətta böyük oğlum müharibədə olan vaxtda iki evlidir, iki uşağı var. Nə icra nümayəndəsi, nə bələdiyyə, nə vayenkomat, nə icra başçısı, nə də digərləri gəlib bir kəlmə soruşmublar ki, bu adam ailəlidir, gedib, bu nə ilə dolanır, bunun nəyəsə ehtiyacınız var. Heç bir nəfər gəlib bu vaxta kimi qapımızı döymədilər, heç nə də demədilər. İndiyənə kimi də yəni heç kim gəlməyib. O, Rəhimov Rasim Elçin oğlu, indi bu saatda böyük oğlum, hal-hazırda döyüşdədir, oradadır. Mənim ancaq cənab prezidentdən xahişim, müraciətim budur ki, bu insanlar cəzalandırılsın. Deyirlər ki, Ağsaroyun icra başçısı xəstədir. Ancaq hal-hazırda ayın 13-cü günü və 13-ünə qədər, 13-ündən sonra olan o rayonun içərisində olub, rayonda olub, hamı görür onu. Yəni, o dəfnə gəlməmişdir. O koronaya tutulub, xəstəliklə balnisiyaya yerləşdiyisə, onun ölümündən 3-4 gün qabaq olub. Amma o vaxta kimi o heç bir yerə getmir. Heç bir şəhidin dəfnində də iştirak eləmir. Bir, bu mənim oğlumda deyir. Mənim oğluma qədər və ondan sonra da 7-8 şəhidin dəfnində o iştirak eləmir. Bu nə ilə əlaqədir? Deyəndə də deyirlər ki, bizə yuxarıdan belə gəlib ki, biz heç bir dəfnində, şəhidin dəfnində iştirak eləmir. Axı bu şəhidlər vətənimizin azadlığında öz qanından, öz canından keçiblər axı. Bu qədər hörmətsiz, bu qədər şey ola bilməz. Əziz millətim, əziz xalqım. Vətənimiz sağ olsun, millətimiz sağ olsun, dövlətimiz sağ olsun, prezidentimiz sağ olsun. Bunlar, bu şəhidlər vətən uğrunda gedir. Ancaq bu şəhidlərin, bu məmurlar heç biri qiymət vermir. Mən artıq dərəcədə cənab prezidentdən və onun xanımı Mehriban xanımdan bir şəhid atası kimi xahiş edirəm ki, bu insanlar cəzalandırılsın. Bu belə olmaz. O millətin, o kütlərin qarşısında almaq qeyri-mümkündür. Ancaq mən yenə buna baxmayaraq, hamısı maska ilə təmin eləmişəm. Və oğlumun dəfini günü, üçü günü, yetisi günü, ara günlər, hamısı maskadan istifadə etmişəm. Və hamısında çalışmışam ki, ara məsafələr olsun. Elə də böyük yığıncağımız olmub. Yəni, hər şeyi gözləmişik. Ancaq bunların bizə göstərdiyi bu laqeydli insanı həqiqətən də pis təsir eləyir. İndiyənə qədər də ora çəkilən xərclərin hamısını özümüz çəkmişik. Heç bir kəs, heç bir manat da verməyib, indiyənə kimdə heç kim heç nəyindən də maraqlanmayıb, nə də gəlməyib, nə də getməyib. Xahiş edirəm bu haqqında ölçü götürülsün.